van və başlayan Allahın adı ilə. Salam əziz tamaşaçılar, xoş gəlmidik hər birinizinə. Bu gün İncə məqam verlişində maraqlı bir mövzu ətrafında müzakirəmiz olacaq. Studiyada dəyərli qonağım Fatimə Alxas Yusifovadır. Salam, xoş gəldik sizi. Salam, xoş gəldik. Fatimə xanım, Ağıllı Bala nəşriyyat evinin rəhbəridir. Amma daha geniş şəkildə sizi tanımaq istərdik. Buyurun. Mən Fatimə Alxas Yusifova. Ağıllı Bala nəşriyyatının qeyd etdiniz kimi rəhbəriyəm. Eyni zamanda uşaqlar üçün bir sıra kitablarımın müəllifiyəm. Bunlar həm nağıl kitabları, həm əlavə dərslə vəsaitləridir. Bundan başqa balaca dostlarım məni həm də nağılçı kimi tanıyırlar. Belə ki, Azərbaycanda ilk dəfə pandemiya dövründə onlayn nağıl saatlarını başlatmışam və bura yüzlərlə uşaqla birlikdə onlayn nağıl saatında görüşmüşük, mən onlara nağıl oxumuşam. Pandemiyadan sonrakı dövrdə də indi canlı nağıl saatlarımız olur müxtəlif məkanlarda, kitab evlərində, kitabxanalarda. Görüşürük, mən onlara ağlı oxuyuram. Özüm Bakı Dövlət Universitetinin məzunuyam. Hal-hazırda da Pedaqoji Universitetdə ikinci ali təhsil alıram psixologiya üzrə. Çox möhtəşəm. Ala uğurlarınızı bol eləsin. Ağıllı bala nəşriyyat evi nə zamandan fəaliyyət göstərir? Bu təşəbbüs kim irəli sürdü? Necə oldu həyata keçirdiniz? Ağlı bala nəşriyyatı 2018-ci ildən fəaliyyət göstərir. Mən əvvəl başqa nəşriyyatlarda redaktor kimi çalışmışam və bir sıra kitablarım digər nəşriyyatlardan çap olunub. Kitabların uğurlu satışını və faydasını görəndən sonra düşündüm ki, niyə də öz nəşriyyatımız olmasın və beləliklə 2018-ci ildə Ağlıba nəşriyyatını qurduq. 4 ildir fəaliyyət göstəririk və bu fəaliyyət illəri ərzində 30-a yaxın kitabımız nəşr olunub. Hansı yaş qrupuna aid kitablarınız var? Hansı yaş qrupuna xitab eləyir və biz burada nümunələr görürük, elə nümunələr üzərindən hansı kitablardan bəhs edə bilərəm? Ağlı Bala nəşriyyatının kitabları 0 yaşdan 16 yaşa qədər uşaqların yaş qrupuna əhatə eləyir və bu kitabların içində məsələn bizim daha çox fikir veririk ki, həm kiçik yaş qrupunun, həm də yeniyetmələrin marağını cəlb edən kitablar olsun ə kiçik yaş qrupuna məsələn 3-6 yaşa da kitablarımız var. Eyni zamanda məsələn belə bir kitabımız var. Bu 11-16 yaş yeniyetmələr üçün bir kitaptı və valideynlərin daha çox şikayət elədikləri bir məsələdən ki, uşaqlar oyun çox oynayırlar və kitaba maraq göstərmirlər, xüsusilə yeniyetmələr. Amma həmin yeniyetmələrə biz elə bir kitab təqdim etməliyik ki, ona oyun qədər maraqlı olsun və bu kitabda biz çox iddialıyıq ki, Elə oyundakı həyəcanı o kitabdən ala bilərlər, yenidətmələr. Qeyd etdiyiniz kimi indi sosial media çox aktivdir, ə, xeyli oyun ə, var və istər-istəməz sadəcə uşaqlar deyil, böyük yaş qrupu insanların da bu oyunlara marağı var. Bu da bir ayrı mövzudur. Amma mən istərdim ə, həm psixoloji təhsil alırsınız, həm uşaq ədəbiyyatı ilə yaxından tanışsınız. Kitabların içərisi haqqında və düzgün mütəali haqqında danışaq. Məlum məsələdir ki, sosial media və informasiya bolluğu içərisindəyik və doğru məlumatların yanı sıra ə, doğru olmayan məlumatlar da var və biz o məlumatların içərisinə itib batırıq. Hətta doğru məlumatların içərisində belə bizə lazım olanı tapmaqda çətinlik çəkirik. Bu gün uşaqların düzgün yetişməsi, düzgün formalaşması üçün ümumiyyətlə müəllənin onlara necə sevdirmək lazımdır, hansı şəkildə və hansı kitablar üzərindən. Bu əsas çətin məqamlardan biridir. Çünki burada uşaqlara kitabları sevdirmək üçün, mütəaliyəni düzgün aşılamaq üçün həm məktəbdə müəllimlərin rolu böyükdür, həm də ailədə valideynlərin rolu böyükdür və çox təəssüf ki, həm məktəbdə bu istiqamətdə yanlış davranışlar olur, həm ailədə. B bu məsələyə keçməzdən öncə mən istəyirəm ki, bəzi müəllimlər var ki, onlara təşəkkürümü bildirim. Çünki az değillər bu müəllimlər ki, uşaqlarla mütəaliyəni inkişaf etdirmək üçün, mütəalliyəni aşlamaq üçün, kitabı sevdirmək üçün doğrudan da böyük işlər görürlər. Məsələn, mən şəxsən tanıdığım müəllimlər var. Bilirəm ki, tanımadığım da xeyli Məlim, bu cür müəllimlər mə. var ki, onlar öz vəsayəti hesabına hətta uşaqlara kitab alırlar, hədiyyə edirlər. Və bu müəllimlərə təşəkkürümü bildirərək, məsələn, digər tərəfinə keçmək istəyirəm. Təəssüf ki, elə müəllimlər də var ki, kitabı uşağa cəza olaraq tətbiq eləyirlər. Məsələn, şagird əgər dərsinə öyrənməyibsə və ya uxtu sinifdə bir dəcəllik eliyibsə, yoldaşı ilə mübahisəsi düşübsə, əvvəl bu küncə qoymaq cəzası idisə, indi biraz güya humanisləşib və səf eliyən şagirdə kitab cəzası verilir ki, get kitabxanada məsələn 1 saat, 2 saat dərs müddətini kitab oxu. Aha. Və biz əgər uşağa ailədə də bu bəzən belə olur. Uşaq qardaşı ilə bacısı ilə dalaşdısa və yaxud kompüterə çox baxdısa, oyun çox oynadılsa, onu əlindən alırıq və əsəblə onun otağına göndəririk, aç kitab oxu deyirik Bəli. cəza olaraq. Aha. Və biz cəza olaraq uşağa kitabı cəza kimi təqdim eləyəndə, təbii ki, kitabla uşağın arasında neqativ bir duyğu girir və heç vaxt bu uşaq kitabı sevə bilməz. Kitabı əlinə alanda onun assosiasiyası ancaq cəza, can sıxıntısı, Bəli. qəzəb Yəni bu duyğular olacaq və Bəli. o uşaq kitabı sevə bilməz. Yəni ən böyük yanlışımız odur ki, bəzən biz kitabla cəza veririk uşağa. Bəli. İkinci məsələ odur ki, məktəbdə müəllimlər uşaqların əlavə evdə məşğul olmaq üçün testlərlə yükləyirlər. Yəni valideynə əlavə test kitabları aldırırlar ki, uşaq akademik biliklər irəlləsin və onun bədii mütaləəsi, bədə ədəbiyyatı oxuması arxa plana keçir, bəzən heç, heç bir planda olmur, ümumiyyətlə planda olmur və yalnız onları yüklülər dərslə, testlə uşağa kitab deyəndə onun fikrinə ancaq test kitabı gəlir. Ona görə B də uşaqlar kitabı sevmirlər, kitab deyəndə istəmirlər. Çünki onların gördüyü kitab yalnız test kitabıdır. Və mən sosial şəbəkə hesabımda bir sorğu keçirmişdim. Bunu tez-tez vurğulayıram müsahibələrimdə. Mən o sorğuda sual vermişdim valideynlərə ki, Övladınızın neçə yaşı var və evdə neçə ədəd bədii ədəbiyyatınız var? Yəni bu aid deyil ə, dərs vəsaitlərinə, məntiq testlərinə, ədəbi ədəbiyyat. Və bu sorğunun nəticəsi çox üzücü idi, çünki elə valideynlər var idi ki, elə cavablar var idi o cavabların arasındakı uşağın 12 yaşı var, 0 bədii kitab, 8 yaşı var, 0 bədii kitab, 14 yaşı var, 1 bədii kitab vəs-sairi. Və o 1, 1, 2 bədii kitabı da uşaq oxuyub, oxumub məlum deyil. Yəni onu hansı meyarla seçmişik? Uşağın bəyəndiyi kitabdır yoxsa valideynin sevdiyi bir kitabdır? Alıb, oxunubmu, oxunmayıb? Onu da bilmirik. Hə. Biz sual versək ki, o valideynlərə və yaxud ümumi bir sorğu keçirək. Sizin müşahidə və təcrübələrinizə əsasən, niyə evdə 3 və ya 5 dənə bədii ədəbiyyat var? Bu nəyə ilə bağlıdır? Bunu vaxtlama bağlıırlar, dərslərin çoxluğudur yoxsa maddiyatlamıdır? Əgər ma ə, məktəb məktəblidirsə uşaq, evdəki uşaq məktəblidirsə, o uşağın biz sorğu versək ki, evdə nə qədər test kitabı var. İnanın ki, hamıdan böyük rəqəmlər gələcək ki, məsələn, ən azı 7, 8, 6 kitab var. Yəni valideynlərin əsas belə seçimi məktəblidirsə, dərslə bağlıdır. Çünki daha çox müəllimin mə dediyinə alırlar. Müəllim əgər bədii ədəbiyyat tövsiyə eləsə, desə ki, Rus yaxıdakı ki, kitabları evlərinizə alın, oxunmalıdır. Mən inanıram ki, valideynlər alacaq. Yəni çox az valideyn var ki, öz təşəbbüsüylə uşağa bədii kitab alır. Müəllimlər nə deyirsə, valideynlər onu alır. Və təəssüf ki, bir çox müəllimlər, yenə hamıya aid eləmirəm, əlbəttə ki, bütün müəllimlərə aid eləmirəm, amma bir çox müəllimlər tələb eləyirlər əlavə dərs vəsaitləri, testlər. Amma burada da müəllimləri də çox qınamaq olmaz dərslə proqramı dərslük o qədər ağırdı ki, 30 uşağa, 35 uşağa, 45 dəqiqədə həmin proqramı çatdırmaq mümkün olmur. Müəllim də istəyir ki, şagirdinin savadı yaxşı olsun, nəticələri yaxşı olsun, imtahanını yaxşı versin. Məcburdur deməyə ki, bu kitabları al. Amma kiçik yaş qrupunda artıq valideyn özü almalıdır. Özü bunu fərqində olmalıdır ki, uşaq doğulandan ona həmişə kitablar alınmalıdır Əm. və təcrübə ilə də bu sabitdir ki, əgər uşağa kiçik yaşlarından daima kitab oxunursa, o uşaq kitablarla böyüyürsə və dən ədəbiyyat oxuyan uşağın təfəkkürü inkişaf eləyir və o məktəbdə akademik biliklərlə rastlaşanda heç bir çətinlik çəkmir. Əm. Əslində bədii ədəbiyyatla, uşaq kitabı ilə böyüyən uşaq məktəb dövrü başlayanda Nə hərfləri öyrənməkdə çətinlik çəkmir, nə riyazi biliklərə yiyələnməkdə, yəni onun təhsili daha uğurlu olur əslində. Və digər məsələlərdə, məsələn, elə yeri gəlmişkən, uşaqlara erkən yaşda mütaləni sevdirmək, təbii bunun içərisində danışmaq lazımdır. Hansı şəkildə, hansı sayda və yaxud müddətdə olmalı? Bunu da sizdən cavabını istəyəcəm, zəhmət vəilsə. Və ə, o uşağın gələcəkdə həm psixoloji olaraq, həm sosial olaraq, həm ictimai olaraq ümumiyyətlə düzgün formalaşmasına nə kimi təsirlər Uşaqların ən erkən vaxtdan artıq kitabla tanış olması lazımdır. Bunu biz deyə bilərik, hətta yeni doğulandan, hətta ana hələ hamilə dövründən o istədiyi oxuduğu bir kitabı səslə oxuya bilər və biz bilirik ki, ana bətnində uşaq ananın səsinə duyur. Uşaq anadan olandan sonra da ə, ümumiyyətlə uşaqdan tələb eləmək ki, kitab oxu, əgər özümüzdə o davranış yoxdusa, bu heç bir düzgün deyil. Bəzən valideynlər deyə bilər ki, mənim həvəsim yoxdur kitab oxumağa, vaxtım da yoxdur. Bu ə, şərt deyil ki, hansısa bir roman olsun. Hı -hı. Bu adi bir resept kitabı ola bilər, jurnal ola bilər, qəzet ola bilər. Yəni oxuma fəaliyyətini görməsi əhəmilidir. Çox kiçik yaşlı uşaqlar üçün parça kitablar var. Bu kitablardan istifadə eləyə bilərik. Hələ 1 yaşın altında olan uşaqlar üçün onları çimizdirən zaman vannaya atmaq üçün plastik materiallı, klonka materiallı kitablar var ki, onlar suya davamlıdır. Onlardan ala bilərik. Orda ancaq şəkillərdən ibarətdir, yəni yazı yoxdur orada. O onu sadəcə kitab formasında olduğu üçün çevirmək, səhifəni çevirmək işi fəaliyyəti var orada. Yəni o cür hələ 1 yaşın altındakı uşaqların o cür başlayıb bilərik. 1 yaşdan 3 yaşa qədər olan uşaqlarda qalın kardon ıı, vərəqli kitablardan istifadə eləyə bilərik. 3-6 yaş dövründə şəkilləri çox, yazısı az olan kitablardan istifadə eləyə bilərik. Bu nəşir olaraq xüsusilə də uşaq kitabları nəşir olaraq bizim çox yaralı yerimizdən biridir. Biz nəşr eləyirik, məsəl üçün şəkilli kitablar. Tutsaq ki, bu kitaba baxsanız Burda bir məqamı göstərmək istəyirəm. Məsələn, qoşa səhifədə burda 3-4 cümlə görə bilərsiz. Məsələn, kitabın qiyməti neçədir? 4 manatdır. Valideyn kitabı götürür, vərəqləyir, biz təqdim edirik ki, belə yaxşıdır budur. Məsələn, baxır, deyir ki, yo, bu şəkli çoxdur. Əslində bu kitab 3-6 yaş qrupu üçün nəzərdə tutulmuş bir kitabdır. Burda şəkil çox olmalıdır. Çünki uşaq hələ sehrli düşüncə dövründədir və onun təxəyyülü, xəyal dünyasını şəkillər bəsləyir. Ona yazı lazım deyil. Məsələn, Validin görəndə ki, bu şəkildən ibarət bir kitabdır, eyni qiymətə tamamilə yazıdan ibarət nağıl toplusu var, içində şəkil yoxdur. Validin seçimi o yazılı kitab olur. Sanki verilən pulu yazıya verir. Yəni yazının çoxluğuna verir ki, orada çoxduna, orada on nağıldır, burada bir nağıldır və çoxsu da şəkildir. Ona görə seçimin bu deyil, yazısı çox olan kitabdır. Amma həmin o yazısı çox olan kitabı alıb evdə uşağa oxuyanda, məsəl 3 yaşlı uşağa oxuyanda, o dinləmir. Çünki maraqlı deyil. Ona o görsəl da, daha mühümdür. Görsəl daha mühümdür. O şəklinə görmür deyə ona şey maraqlı olmur. Və burada məsələn fikir versəsəz, bax bu pelikanın bir qanadı taxtadır. Protezdir. Onun qanadının protez olması barədə mətində heç bir şey yoxdur. Bu şəkildə belədir. Buna uşaq baxanda digər səhifələri çevirəndə görür ki, onun qanadı mavidir. Amma burada taxtdadır. Biz böyüklərin diqqətindən bu qaça bilər, amma uşaqların diqqətindən bu qaçmır. Və o sual verir ki, niyə görə onun qanadı belədir? A onda valideyn fikir verir ki, burada belədir və valideyn ona izah eləyir ki, onun yəqin ki qanadı qırılıb, onun əvəzinə ona protez qanad taxıblar və uşaq bunu real həyatla ə uyğunlaşdırır, uzlaşdırır və real həyatda əlini, ayağını itirmiş uşaqları, gəzə bilməyən uşaqları, görə bilməyən uşaqları görəndə onunla empatiya qorur. Bəli, və çox möhtəşəmdir. Ona görə bu şəkilli kitablar çox əhəmilidir bu yaş qrupuna. Çox önəmlidir. Və şəkilli kitabların əsas vəzifələrindən biri də odur ki, ana bir dəfə bu nağılı ona oxuyur, sonra ana mətbəxdə və yaxud evdə digər işlərinə məşğul olanda uşaq bu şəkilli kitabı açıb həmin şəkillər üzrə bu nağılı bir də özü-özünə oxuya bilir hə. və uşaq özü mütaliə eləyə bilir. Hərfləri tanımasa da. Çünki şəkillərdən o hələ ola bilər ki, içindəki mətndən daha gözəl bir nağıl qurur hə -hə. şəkillərə Özününün baxaraq. Özünün də dünyası kəşf edilməyə başlanır. Özünün də təxəyyülü genişlənir, özünün də dünya görüşü genişlənir. Sözə ehtiyatı geniş işlənir. Yəni bu yaş qrupuna mən çox tövsiyə edirəm valideynlərə ki, mütləq fikir versinə. Və bəzən ola bilər ki, 7 yaşdan yuxarı uşaq da şəkilli kitaba meylələsin. Desin ki, mən bu kitabı istəyirəm. Hə. Yenə də valideyn məsələn deyə bilər ki, nəyinirsən onu bütün şəkildə amma belə deməməliyik. Çünki bu kitablar həm də ilk oxuma kitabıdır. 7-ci 7 yaşlı uşaq hələ 1-ci sinif şagirdidir. O oxumağı yeni öyrənib. Ona tamamilə yazdıqdan ibarət, içi bütün yazısı çox olan belə bir kitab versək 7 yaşlı uşağa, onun gözünə çox böyük görsənəcək, çox böyüdəcək gözündə və oxuya bilməyəcək. Amma yazısı az olan kitabı oxuyanda, burada yazı azdır. O həm də oxumağı təzə başlayıb deyə rahatlıqla oxuyacaq və bir kitabı tez bitirəcək. Və bir kitabı oxuyub bitirməyin o qəlibiyyət duyğusunu yaşayacaq. Bəli. Ki mən bir kitab, ona biz 200 səhifəlik kitab verəndə, ona xətt çətinlik çəkirdi. Onu həqiqətən artıq cəza olaraq görürdü. Cəza olaraq görür, oxuyur, oxuyur, bitmir və ə, oxuduqca da əvvəlini unutur, çünki hələ o kiçik məktəbli dövründədir. Amma mətni az ya şəkli çox olan kitabları oxuyanda bir günə bu kitabı qutar və özü ilə fəxr eləyir, qəlibiyyət duyğusu yaşayır ki, mən bir kitab oxudum, bitirdim. Ana ona başqa kitablar alanda və 10 dənə belə kitab oxuyanda o sabah fəxrlə məktəbdə yoldaşlarının arasında deyir ki, mən 10 kitab oxumuşam. Bu da getdikcə getdikcə oxu vərdişini formalaşdırır. Ümumiyyətlə Forma. məniyə gəlir ki, burada valideynlərə də artıq bir kitab içeriyi düşünmək lazımdır bir nəşriyyat olaraq siz mənə deyək ki bu nəzərə alarsınız ki e, valideynlər bunun fərqində olsunlar hansı yaş qrupuna hansı şəkildə Kitab və nə üçün faydalıdır. Ən azından bir ön istiqamət olsun ki, gələcəkdə kitab seçimi olanda uşaqlara düzgün kitab seçimi etsinə. Mənimə gəlib bağçada və məktəbdə də buna rəğiyyət olunmalıdır. Mütləq deyil? olunmalıdır. Mütləq olunmalıdır. Təəssüf ki, bizdə bağça və məktəblərdə xüsusi bir oxuma siyasəti yoxdur. Ədəbiyyat siyasəti yoxdur. Məsələn, çox uzağa getməsək Türkiyə nümunəsində desəm, Türkiyədə məktəblər Nəşriyyatlarla birbaşa əməkdaşlıq eləyirlər. Hı. Məktəb hətta həmin tədris ilinin proqramına uyğun kitab sifarişi verir nəşriyata. Bədə ədəbiyyat ki, məsələn, mən bu il ərzində bu bu mövzuları keçəcəyik biz və buna aid bizə hekayələr, nağıllar. Hı. Və nəşriyyat həmin məktəblərin sifarişinə uyğun kitablar nəşr edir. Bəzən bu set şəklində olur Hı. və Rahatlıqla nəşriyyat kitabları məktəbə satır endirimli qiymətə və müəllim onu bütün şagirdləri aldırır, necə ki test kitablarını aldırırlar. O cür də bədii ədəbiyyatı aldırırlar, oxudurlar, sonra həmin kitabın müəllifini dəvət eləyirlər, Aha, məktəbə imza gün eləyirlər, hə. yəni uşaqlarla ə, söhbət eləyir, tanış olur və beləliklə uşaq böyük bir sevinç, həyecan yaşayır ki, oxuduğum, tanıdığım bir kitabın müəllifi gəldi. Bizdə bəzən düzdür, müəllifləri dəvət edirlər, amma müəllifi dəvət edilir, məsələn, müəllim tanıyır bu müəllifi, dəvət eləyir, amma o sinifdə neçə nəfər oxuyub o müəllifin kitabını? 2 hə, nəfər, 3 nəfər, hə. maksimum 5 nəfər və ya xod o müəllif o yaş qrupuna xitab edə bilirmi? Onun o, marağındadır mı? O mi? o cür kitabı varmı? Onların marağına uyğun hə. kitabı varmı? Və əslində Müəllif nəsib məşğirdərlə görüşməlidir. Həmin şagirdlər onun hamısı kitabını oxuyub, onların əlində müəllifin kitabı var və gəlirlər ona imzaladılar, kitab barədə suallar verirlər. Yəni o deyil ki, müəllif gəldi, görüşdük, danışdıq. Ümumi uşaqlar fikirlərini, ağıllarına gələn sualları verdilərdi. Məsələn, heç kitabla bağlı olmayan, oxumayandan sonra kitabla bağlı necə sual verə bilər? Yəni buna da çox riayət etmələri, çox nəzərə almaları çox əhəmilidir müəllimlərin ki, necə məsələn, hətta ilin başlanğıcında valideynlərə məsələn mən özüm də valideyn olaraq bizə bir siyahı verilir ki, uşaqlara nə almalıyıq. Həm ləvazimat siyahısıdır bu, həm də əlavə dərs fəsayitlərinin siyahısı. Bax o siyahının içində bədii ədəbiyyat siyahısı olmalıdı ki, biz uşaqlara hansı kitabları alaq və ilə ərzində bunlar neçə kitab oxusunlar. Bu barədə belə bir təşəbbüsünüz varmı və ya düşünürsünüz? Məsələn, Təhsil düşünürük, Nazirliyinə bəli. belə bir müraciət etsəniz, bərabər bir layihə işləsəniz, artıq yavaş-yavaş bir yerdən başlamaq. Bəli, bu barədə düşünürük. Biz özümüz Ağlı Bala nəşriyyatı olaraq düşünürük ki, müəyyən bir siyahı hazırlayaq və onları məktəblərə təqdim eləyək. Çünki biz ümumiyyətlə öz fəaliyyətimizdə əsas məqsədimiz odur ki, həm müəllimlər, həm valideynlər etibar eləyib bizdən rahat şəkildə məzmununu araşdırmadan özləri oxub çünki indi elə ki də bular var ki, valideyn özü onu oxumadan uşağa vermə verməsi təhlükəlidir. E. Məsəl belə bir sual verəcəktim. Siz elə incə məqamına toxundunuz. E, məsələn, bizim dövrümüz siz də bunları yəqin oxuyaraq bilirsiniz artıq. Çünki bir nəşriyyat e, evini qurmadan öncə yəqin ki, dünya uşaq ədəbiyyatına müraciət etmisiniz, Azərbaycan uşaq ədəbiyyatına müraciət etmisiniz və sər və ilax. Məsəl mənim dövrümdə hələ də xatirimdə xoş duyğularla qalan Dünya uşaq ədəbiyyatı kitabxanası bir kitab vardı və kitab köşəmizin ən baş hissəsində durardı. E, o dövrlərdə bu qədər çox zərərli materiallar yox idi və çox xüsusi diqqət olunurdu. Amma bu gün həm informasiya bolluğu çoxdur sosial mediada, həm uşaq ədəbiyatının içərisində də belə e, uşaqların psixologiyasına incə şəkildə toxunula biləcək e, mövzular var. Bunlara necə diqqət etmək lazımdır? Sizi qane edirmi bu gün? Və yaxud nələr incə-incə düzgün şəkildə toxunmalıdır bu əsərlərin içərisində? Əsür ki, məni qəniyət etməyən məqamlar çoxdur uşaq ədəbiyyatında və araşdırmalarımda da görürəm ki, hansı kitabların ki, mətnində zərərli məqamlar var, o kitablar ölkədə ən çox sevilən kitablardır. Çünki valideyn onu alanda oxumur, bir çoxlarımız oxumuruq. Yəni heç düşünmürükdə ki, uşağa vermədən öncə özümüz oxumalıyıq. Yəni əslində normalda da belə olmamalıdır. Biz etibar eləyib kitabı almalıyıq və rahat şəkildə təqdim etməliyik uşağa. Amma təəssüf ki, qeyd etdiyiniz kimi həm sosial mediada lazımsız informasiya boldu, eyni zamanda kitabların da içinə onu incə şəkildə yerləşdirirlər, məqsədli şəkildə yerləşdirirlər. Və bəzən ə, xarici ölkələrdə yazılan belə ədəbiyyat dilimizə tərcümə olunur və ölkəmizdə nəşr olunur təəssüf ki. Və ən çox satılan kitablardan da biri o olur. Çünki uşaqlar qadağan olmuş mövzuya maraq göstərirlər. Valideyn həmin mövzunu orada nə yazıldığını bilmir. E, bu çox vaxt seriyalı kitab şəklində olur və bir seriyanı valideyn bir cildə alır. Uşaq onu sürətlə onu oxuyur, içində o qadağan olmuş mövzuları görür, marağı daha da çoxalır. Oxuyur və valideynə təəkküdlə deyir ki, mən bunun ikinci cildini də istəyirəm. Çünki valideyn də sevinir ki, mənim övladım kitab xoşdurur, kitabı istəyir və alır, alır və beləliklə bu cür kitabların satışı yüksəlir. Başqa bir məsələ də odur ki, yəni bizə lazım olan məqamları kitabda verməyin yolu və necə eləyək ki, bu sevilsin? Təbii ki, uşaqlar ağıl öyrədən kitabları sevmirlər, v müasir uşaqlar xüsusilə. Bizim dövrümüzdə hə, bizdə yəni hər şey istəril idi və hər şey elə idi. E, Efir də elə idi, sosial media yox idi və kitablar da təbii ki, hər şey istəril idi. Amma indi elə deyil və biz indi çalışsaq ki, uşaqlara ancaq ağılı öyrədən, ancaq məsləhət verən kitablar nəşr eləsək, o uşaqlar o kitabları oxunmayacaq. Biz ha nəşr eləyək? Oxucu ilə görüşməsə, uşaq bunu oxumayacaqsa, bizim nəşr eləməyimizin heç bir mənası olmayacaq. Və biz çalışmalıyıq ki, həmin mövzuları, həmin dəyərləri əyləncəli şəkildə uşağa verib, birbaşa diktə eləməyək, birbaşa tövsiyə, nəsihət, məsləhət xarakterli eləməyək. Biz onu əyləncə şəkildə eləyək. Məsələn, bizim belə bir kitab seriyamız var. Səssiz sakitin səsli macəraları. Kitabın qəhrəmanı normal bir uşaqdır. Yəni super gücləri yoxdur, uçaan, qaçaan, tor atan bir kitab dey qəhrəmanı deyil. Sadə bir oğlandı və çox təmbəldir. Müəllimləri onun haqqında deyir ki, başı var, amma oxumur. Yəni bir çox şagirdlərin yaşadığı Bəli. bir Aha. məsələdir bu. Məsələn, bu kitabda kitabın qəhrəmanı yaxın bir dostunun xətrinə dəyir. Onun fiziki görünüşü ilə bir-birlərini güldürməyə çalışırlar dost çevrəsində və güldürəsi bir şey tapmır, yaxın dostunun fiziki bir qüsurunu deyir və onu gülüllər. Təbii ki, dostu bundan inciyir. Məsələn, standart kitablarda biz nəyərdik? Biz yoldaşının hansısa bir xüsusiyyətini ələ salmağın necə pis davranış olduğundan danışardıq, üzr istəməyin vacibliyindən danışardıq. Yəni bu da birbaşa tövsiyə məsləhət ağlı öyrədən kitab olardı. Təbii ki, uşaq sevməyəcək müasir uşaq. Bu kitabda isə həmin səhfi düzəltmək üçün e, kitabın qəhrəmanı başlayır ixtiralar eləməyə. Və o istəyir ki, zaman maşını ixtira eləsin, həmin ana geri dönsün, o oyuna geri dönsün və uşağa o sözü deməmiş olsun. Yəni burada üzr istəməkdən söhbət getmir. Həmin zaman maşını ixtira eləyənə qədər də başqa şeylər ixtira eləyir. Kitabın adı belə Diqqət icad çıxa bilər. Başqa şeylər icad eləyir. Anasına kömək üçün, evdə hansısa bir işi görmək üçün toz silən bir cihaz ixtira eləyir və vəsairə. Yəni bu bu işləri gör və bunlar hamısı çox komik halda baş verir. Yani, janr olaraq gülməli janrda yazılmış kitabdır. Uşaq bunu gülə-gülə oxuyur. Və Gülə-Gülə -gül oxu kitabın sonunda məlum olur ki, o, o zaman maşını ixtira eləməzdir. Bu da alınmır və sonda başa düşür ki, elə ən yaxşısı dostundan üzr istəməkdir. Amma buna gələnə qədər o qədər gülməli hadisələr yaşadır. Gülə -gülə Düşündürür Gülə-Gülə eyni zamanda. Düşündürür Gülə-Gülə. Bəli, bu komik bir janrın altında, bu gülüşün altında böyük bir tərbiyə işi gedir. Amma bunu uşağa gülməli şəkildə təqdim edir müəllif. Yəni bizim də kitablarımız müasir dövrün uşaqları üçün əyləncəli olmalıdır, həyəcanlı olmalıdır, gülməli olmalıdır. Bəs yaş qrupuna görə bunu ə, necə bölmək olar? Məsələn, tutaq ki, ə, 6 yaşla ə, 12 yaş arasında. Məsələn, 6 yaş uşaq bu gün dediyimiz o əyləncəli nəzəriyyəyə gülə bilir, düşünə də bilir. Amma 12 ilə deyək ki, 15 yaş arası uşaqları necə düşündürmək, necə duyarlı etmək və eyni zamanda əyləncəli etmək. Həmin yaş qrupuna, yəni yeniyetmə yaş qrupuna bildikləri yerdən danışmaq lazımdır. Yəni onların yaş ə, xüsusiyyətlərinə uyğun zarafatlar ki, məsələn, onlar gündəlik məktəb həyatında və yaxud məhəllədə, ailədə hansı şəraitlərlə üzləşirlər. Həmin şəraiti, həmin gündəlik həyatlarında olan bir məsələni kitaba gətirəndə, o uşaq onu oxuyanda deyir, "Bu da mənim kimidir. Buna da mənim kimi deyiblər." Yəni o gündəlik həyatdakını burada görəndə ona doğma gəlir, yaxın gəlir. Və yaxud bu kitabda məsələn burada ə, kitabın qəhrəmanı onu oxuyan uşağın özüdür. Hı -hı. Kitabın qəhrəmanının adı yoxdur. Kitabı mən oxuyuramsa qəhrəmanı Fatinədir. Və sən deyə müraciət eləyir müəllif qəhrəmanına və oxuduqca məsələn bir səhifə müəyyən bir yerə çatır, orada problem situasiya yaranır. Və kitabın sonunda müəllif ona iki çıxış yolu göstərir ki, Hı -hı. Birinci yolu seçirsənsə 20-ci səhifədən oxu, ikinci yolu seçirsənsə 35-ci səhifədən oxu. Aha. Və oxuq qərar verməlidir. Bəli. Mən hansını oxuyum? Məsələn, seçir ki, 35-ci səhifədən oxuyum da bu yolu seçirəm. Oxuyur, görür ki, uğursuz bir sonlar aras. Bir kitabda 14 fərqli son var. Aha. Bax, bu yeniyetmənin diqqətini çəkə biləcək, onu oyundan ayıra biləcək bir kitabdır. 14 fərqli son var və hər son fərqli sujet xəttidir. Oxuyur, o 35-ci səhifədən görür ki, mən uğurlu sonla rastlaşmadım. Deməli bayaq səhv qərar vermişəm. Aha. Həmin yerə qayıdır, digər seçimi ə, seçir və o istiqamətdə irəliləyir. O o səhifədən oxumağa başlayır, artıq başqa sujet xəttində oxuyur. Aha, yeni bir açılım olur. Yeni, yeni bir, bir səhifə olur açılır, və uşaq də? o kitabda həyəcan yaşayır həqiqətən də. Doğru, maraqlı. Və onun verdiyi qərarlara görə kitab sonlanır. Ona görə də bu yeni yetmənin diqqətini çəkməyə bilməz. Yəni mən həmişə də deyirəm ki, bir çoxlarının da fikridir bu, bir çox müəlliflərinin və naşirlərinin ki, kitab sevməyən uşaq yoxdur. Bəli, əslində düzdür. Düzgün, doğru, ona uyğun kitabdan rastlaşmayan uşaq var. Bəli, axtardığını yəni, yəni tapa bilməsin. Tapmayan uşaq var. Məsələn, bu günün aktiv uşağına, oyunlarla, yəni sosial media ilə, internet çağının uşağına biz desək ki, otur klassik oxu biz onu artıq yanlış edim. Məsələn, mən bir dəfə e, oğluma Cəlil Məmmədqulzadənin Danavaş kəndinin əhvalatları kitabını aldım və gətirdim, dedim ki, o qədər maraqlı kitabdır. Mən onu uşaq bağçında xoşdurdum, məktəbli olanda sən üçün almışam. O götürdü, oxumağa başladı, 2-3 səhifə oxudu, dedi ki, ana mən buradan heç nə başa düşmürəm. Yəni başa düşmürsən və salam. Deməli, o kitab gözləyəcək hələ. Aha. Amma biz bunun əvəzinə desək ki, necə yəni sən bizim dahi yazarımızı, klassikimizi bəyənmədin, xoşuna gəlmədi. Necə yəni bu mən bunu oxumuşam, çox gözəl kitabdır, sən də oxumalısan. Yəni biz öz zövqümüzlə uşağa kitab seçsək özümüzün zövqümüz... qavrama qabiliyyəti və yaxud təfəkkürlə indkilər eynidir. Ümumiyyətlə deyil. bizim zövqümüzlə indiki uşaqların zövqəyini deyil. Bizim dinlədiyimiz mahnıları indiki uşaqlar dinləmir, bizim baxdığımız filmlərə indiki uşaqlar baxmır. Yəni biz oxuduğumuz kitabları onlara tövsiyə etsək Və mütləq təkid eləsək ki, sən bunu oxumalısan, əlbəttə biz onları kitabdən soyudacağıq. So Əslində o qədər çox siz danışarkən diqqətimdə suallar yaranır, cəmləşdirib bir sual şəklində verməkdir. Həm efir vaxtımıza, həm sizi yormadan. E, baxın, bayaq bir nümunə çəkdi Dünya Uşaq Ədəbiyyatı Kitabxanası və eyni zamanda Azərbaycan Ədəbiyyatı Kitabxanası. Məsələn, biz yenə öz dövrlərimizə qayıtsaq, e, orada müəlliflərin həssaslığını görürük. Or o ədəbiyyatın içərisində bir çox ə axtardıqlarımızı tapa bilərik. Məsələn, duyarlı olmaq, təmsilin dili ilə və yaxud heyvanların dili ilə və yaxud hadisələrin dili. İbrətənamız bir şey görə bilərik. Ə <coughs> təbiəti, dünyanı, vətəni sevməyə görə bilərik vəsar və ilahi. Bu günün naşirləri, müəllifləri bu həssaslığı diqqətə alırmı, yoxsa sadəcə belə deyək, daha çox məşhur olmaq, daha çox kitab satılmağa yönəlik əsərlər çıxır ortaya? Təəssüf ki, elə kitablar var ki, onlar sırf biznes məqsədi ilə Bəli. nəşr olunub. Yəni dünyada bestsellerdir. Biz də nəşr eləsək, yaxşı satılacaq. Yenə də deyirəm, onların yaxşı satılmasının ən böyük səbəbi içində qadağan olunan mövzulardan məqamların olmasıdır ki, uşağı bu cəlb eləyir. Həmişə belə olub, belə olacaq. Yəni sırf biznes məqsədi ilə, pul qazanmaq məqsədilə nəşr olunan kitablar da var, amma həqiqətən vicdanla vətəninə vətənn övladlarına, xalqına düşünən naşirlərimiz də çoxdur. O istiqamətdə yazılan kitablar da çoxdur. Yəni birbaşa da canı yanan, bunu özünə bir milli dərd eləyən naşirlərimiz, kitabçılarımız var bu da sevindirici haldır. Bəli. E, mən son sual olaraq belə bir sual vermək istəyirəm. Həm sizin tövsiyəniz burada yer alsın, həm də eyni zamanda təcrübə və bilginiz. Baxın, indi psixologiya çox geniş yayılıbdır. E, yenə bu psixologiya yayılmadan öncəki dövrün nasirlərinə baxsa, onlar psixologiyanı bilmirdilər. Amma bu gün psixologiyanın dediyi hər şey var idi onların əsərlərində. Bu gün sizin müşahidə və bilginizə görə bu günün yazarları nələri ən çox bilməlidirlər? Yəni psixologiyanı bilərək və yaxud psixoloqlarla birlikdə addım ataraq mı ortaya əsər çıxartmalıdırlar? Nəyi bilmədilər ən çox? Nəyi bilmədilər ən çox? Mənə elə gəlir ki, yenə bayaq qeyd elədiyim kimi kitablarda əsas birbaşa məsləhət, dikdə tövsiyə olmamaldı. Biz uşaqları o fikrə gətirməliyik. Yəni ona təsadüf eləməlidir. Uşaq oxuyanda kitabı özü bir qərara gəlməlidir. Bizim daha çox yazılan kitablarımız necədir? Sonu qətidir, tamdır. Yəni kitabın nəticəsini sonu oxuyanda sən dəqiq bilirsən ki, hə, yəni möhkəmləndiririk nəticəni. Deməli, bunu belə eləmək olması möhkəmləndiririk. Yəni burdan belə nəticəyə gəldik ki, məsələ budur. Amma bəlkə başqa uşaq başqa bir nəticəyə gəlib burdan. Yəni hər uşaq bir kitabın yüzcür fikir yarada bilər uşaqlarda. Və mən kitabı uşaq olaraq oxuyuram, məndə müəyyən bir ideyə fikir yaradır. E, kitabın sonunda başqa bir fikir möhkəmləndirilir ki, nəticə budur. Mən onda fikirləşirəm ki, mən kitabı yanlış anlamışam. Ona görə xarici ədəbiyyatda indi tendensiya nədir? Kitabın sonu açıq olur. Aha. Məsələn, kitabın sonu açıq olur. Təqdimimizin belə bir kitabımız var. Müəllifi türkdür, biz tərcümə etmişik dünyanın ən gözəl ölkəsi. Kitabın sonunda bilmirsən dünyanın ən gözəl ölkəsi hansıdır. Seçim çox gedir. Bütün ölkələrdən, bir çox ölkələrdən bəhs olunur, amma konkret olaraq müəllif yazmayıb ki, dünyanın ən gözəl ölkəsi hansıdır. Ona uşaq özü qərar verəcək kitabı oxuyub qutaranda sona açıq bir kitabdır. Bəli. Kim orada nəyi axtarır? Sevgini mi, insanlığın məqamını mı, kimin üçün hansı məqam önəmlidir Bəli. və hansı məqama görə onun üçün o ölkə özəldir, gözəldir. Dünyanın bəlsin. ən gözəl ölkəsi hansıdır? Uşaq ona özü qərar verir. Bəli. Biz orada deyə bilmərik falan ölkə. Bəlkə o kitabı oxuyanda onun ağlına başqa fikirlər gəlib. Yəni bax bu şeylər. Bir də əsasən kitablarda mən düşünürəm ki Impaziyə dönüşünü bəli, bəli genişləndirmək, aşlanmaq lazımdır. Sərgilərin birində mənə bir valideyn yaxınlaşdı və dedi ki, mənə elə bir kitab verin ki, mən tapa bilmirəm belə bir kitab. Mənə elə bir kitab verin ki, bizim sinifimiz, övladımın təhsil aldığı sinif inklüziv sinifdir. Hı. Yəni orada 20 nəfər şagirdin içində bir xüsusi qayğıya ehtiyacı olan şagird var. Və o hər tənəffüsdə bütün şagirdlərin çantasını tökür, dağıdır. Hı. Belə bir davranışı var uşağın və digər şagirdlərdən anlamırlar ki, o xüsusi qayğıya ehtiyacı olan uşaqdır. Onlar da onun çantasını dağıdırlar. Mən ona hansı kitabı verim ki, o oxusun və başa düşsün ki, ona biz başqacür yanaşmalıyıq. Hə. Ya. Bizim məsələ nəşriyyatımızda bir neçə elə kitablar var ki, xüsusi qayğıya ehtiyacı olan uşaqlar haqqındadır və məsələn onlardan biri bu kitaptır. Adını bilməyən oğlan, autizm problemi olan sindromu olan uşaq haqqındadır. Və bir neçə kitab seçdim, verdim valideynə və çox sevindim ki, belə bir valideyn var ki, bunu axtarır. Yəni kitablarımızda bu olmalıdır. Cinsi tərbiyə kitablarda olmalıdır. Cinsi istismardan qorunmağın yolları uşağın başa düşəcəyi tərzdə müasir ədəbiyatımızda olmalıdır. Bunlar yoxdur. Bunlar bizdə böyük bir boşluqdur. Biz uzun illər müharibə dövründə yaşayan, müharibəni, köçkünlüyü görən bir xalqıq, amma bizim konkret kitablarımız yoxdur. Qaçğın uşağın, qaçğın bir uşağın empatiya hə, qura bilmək üçün bəli, bir kitab bəli, yoxdur. Mətnlər, hekayələr var. Həmin o prosesi izah edilən, müharibəni, qaçğınlıq dövrünü, meşədə yaşanan məsəl fəcialını izah edən hekayələr var, amma elə bir kitab yoxdur ki, onu Kaçqın olmayan bir uşaq oxusun və o köçkün düşən uşağın halında özünü onun kimi hiss eləsin. Onun nə hiss elədiyini başa düşsün. Elə bir uşaq kitabımız yoxdur məsəl. O həssaslığı anlamaq var. O onu oxumaq. Hə, o empatiyanı aşla biləcək bir kitabımız yoxdur. O duyğu sömürüsü etmədən onu anladan uşağa, uşağa fəciyə yaşatmadan onu başa salmaq Yəni məsələn bax bu cür kitablar olmalıdı. Yenə qeyd edirəm, cinsi tərbiyə mövzusunda kitablar olmalıdı. Ümid eləyirik ki, burdan yola çıxaraq artıq nəşrərlərimiz bunu diqqətə alarlar, daha çox bu bu sahədə çalışarlar və tövsiyə olaraq istərdim, məsələn, mütaliə olunacaq kitablardan bəhs etdik. Burda tövsiyənizi istəyərdim bir e, nəşriyyat evinin sahibi olaraq, rəhbəri olaraq, e, mütaləənin e, kitabın içəriyindən danışdıq. Mütaləənin formaları məsələn, sərgilə şəklində, açıq hava şəklində, sosial media şəklində, məsələn, biz mütaləə deyəndə ancaq kitabama müraciət etməli, yoxsa PDF şəklində e, mütaləə var, açıq canlı səslə şəklində mütaləə var. Hansı şəkildə olsa daha maraqlı olar. Mən düşünürəm ki, uşaqlar onsuz da o qədər planşetlə, telefonla iç-içədilər ki, mənə elə gəlir ki, ənənəvi kitab, mənim bu mənim fikrimdir də. Yəni mənim öz fikrimdir ki, ənənəvi kitab hər bir halda daha yaxşıdır. Amma səslikli kitablarda uzun yol gedəndə, əgər uşağın diqqəti yayılmayacaqsa, dinləyəcək. Bu da müxtəlif yaş qruplarından aiddir. Məsələn, mənə elə gəlir ki, yeniyetmə və gənclər daha uzun müddətli kitab dinləyə bilərlər, amma kiçik yaşlı uşaqların o diqqəti 15-20 dəqiqə ola bilər ə, səsli kitab dinləmək. Yenə də hər bir halda mən ənənəvi kitabın tərəfdarıyam və fikirləşirəm ki, kitaba toxunmaq, səhifəsini çevirmək, kitabın qoxusunu almaq nə qədər Belə ə, şablon səslənsə də həqiqətən də önəmlidir. Vaxt keçilməyən Bəli. duyğudur və bu öz təsdiqini tapıbdır. Fatimə xanım, uşaqlara buradan nə demək istərdiniz? Bütün nağılların sonu müsbətmi bitməlidir, yoxsa bitir? Nağıllar həmişə uşaqları, düşünürəm ki, həyata hazırlayır və bu həyatda hər şey həm, hər dəfə gözəl olmur. Nağıllarda uşaq problemlərin olduğunu öyrənir. Bu problemlərlə necə başa çıxacağını da öyrənir. Və mənim ən çox xoşuma gələn məsələ odur ki, nağıllarda baş qəhrəman başqalarından kömək də ala bilir. O nağılları daha çox sevirəm. Və istəyirəm uşaqlara deyim ki, hansısa bir çətinlik olanda tək başına bu çətinliyin öhdəsindən gəlməyi düşünməsinlər. Kömək istəmək Həmişə yaxşıdır, həmişə faydalıdır. Yəni kömək istəməyi də bacarmaq lazımdır. Eyniylə çox gözəl vuruqladınız, möhtəşəm bir cavabla sonluğumuz oldu. Bizə vaxt ayırıb bu gözəl ədəbiyyatınızla bizimlə birlikdə olduğunuz üçün efirimiz adından, verilişimimiz adından sizə təşəkkür edirik. Çox sağ olun, mən təşəkkür edirəm dəvətiniz üçün. Məmnətdaram. Vaх belə əziz izləyicilərimiz, xüsusilə əziz incə məqamı izləyən uşaqlarımız, yeni yetmələrimiz, sizləri Ağıllı Bala nəşriyatına dəvət edirik. Gözəl, faydalı kitabları oxuyun, empatiya qurmağı öyrənək və dünyamızı sevgi ilə gözəlləşdirək. Gələn görüşənə qədər sağ olun, sevgi ilə qalın.